Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabihi ecmain. Qəlblərin islahı barəsində bilinməsi lazım olan şeydir ki, deməli, gözə sevinç verən və qəlbi rahatlaşdıran namaz o namazdır ki, o namazda bu 6 dənə mənzərə əgər namazda cəmləşərsə, bu namaz qulun gözünə sevinç verər və qəlbini rahatlaşdırar. Bu mənzərələr hansılar? Burada 6 dənə mənzərə gətirir. 6 mənzərənin birincisi ixlas mənzərəsi. İxlas nədir? İxlas da o şeydir ki, gərək qulu namaza aparan Allaha olan rəğbəti olsun. Allaha olan rəğbəti, ona olan sevgisi, onun razılığını istəməsi, ona yaxınlaşmağı istəməsi və onunla ünsiyyət tapmağı istəməsi və onun əmirlərini yerinə yetirmək. Və belə ki, onu namaza aparan, yəni dünyadan bir şey əldə etmək niyyəti, məqsədi olmasın. Yəni dünyavi bir məqsədə görə namazı yerinə yetirməsin. Dünyaya görə namazı yerinə yetirməsin, qılmasın. Əksinə namazı qılsın Allahın üzünü görmək üçün, Allahın üzünə görə, Allahın razılığına görə, Allaha olan sevgi, Allahdan olan qorxu, Allahın əzabından və Allahın razılığını, Allahın bağışlanmasını ümid edərək və Allahdan olacaq mükafatları ümid edərək, gözləyərək, yəni bu cür namaz qılması. Və sonra mənzərələrdən ikincisi, yəni sadiqlik və səmimiyyət mənzərəsi namazda. Belə ki, qəlbini Allah üçün boşaltsın, namazda qəlbini Allah üçün boşaltması, yəni dünyavi şeylərdən qəlbini boşaltması yalnız Allah üçün, Allaha ayırması və öz çalışmasını Allaha tərəf, namazda Allaha tərəf yönəlməyə çalışması, qəlbini yalnız bu çalışma ilə məşğul eləməsi və qəlbini namaza cəmləşdirməsi və namazı ən yaxşı formada qılmağa çalışması, onu ən yaxşı formada yerinə yetirməsi, ən kamil formada həm zahiri baxımından, həm də batini baxımından. Çünki namazın həm zahiri, həm də batini var. Namazın zahiri, yəni görünən hərəkətlər və eşidilən sözlər, namazın batini də namazda olan xuşu, Allaha boyun əymək, itaət etmək və özünü Allahın nəzarətində hiss eləmək, qəlbini boşaltmaq, yalnız Allah üçün qəlbini boşaltmaq, bütünlüklə Allaha tərəf yönəlmək, bütünlüklə həm bədəni ilə, həm də qəlbi ilə Allaha tərəf yönəlməsi, belə ki, onu yəni namazdan başqa şey, namazdan onu yəni döndərməsin, yayındırmasın və bu cür namaz qılmaq da deyir ki, namazın ruhu kimidir. Yəni namazın ruhudur, namazın ruhu yerindədir. Amma hərəkətlər bədən yerindədir, namazın bədəni yerində. Əgər ruh olmazsa, o da ruhu olmayan bədən kimi olur. Sonra üçüncü mənzərəni gətirir, namazda olan mənzərələrdən üçüncüsü, o da tabiçilik və Peyğəmbər s.ə.və tabiçilik mənzərəsi. Yəni, bu da o demək odur ki, yəni qul gərək tam hərisliyi ilə çalışsın ki, namazını Peyğəmbər s.ə.v-in qıldığı formada qılsın. Çünki Peyğəmbər s.ə.v deyir ki, namazı qılın, necə ki görürsünüz, mən qılıram. Və bu hədisi yerinə yetirərək Peyğəmbər s.ə.v-in qıldığı formada namaz qılmağa həris olması ki, namazı o formada olsun, o şəkildə olsun, həm daxili, həm zahiri və Peyğəmbər s.ə.v-in qıldığı kimi namaz qılsın və insanların sonradan özlərindən çıxartdıqları namazda olan əlavələr, əsikliklər, yəni bu şeyləri yerinə yetirməsin. Necə Peyğəmbər s.ə.v qılıb, yəni o cür. Və namazda olan bütün hərəkətlər Peyğəmbər s.ə.v-dən nəql olunan hərəkətlər olsun və sahabələrdən nəql olunmuş hərəkətlər olsun. Və sonra da dördüncü mənzərəni gətirir, deyir ki, o da yəni özünü Allahın nəzarətində hiss eləməsi namazın içində
Namazı elə qılsın ki, özünü Allahın nəzarətində hiss eləsin. O da Allahı görürmüş kimi namaz qılmasıdır. Bu mənzərə dediği insanda neden olur? Bu mənzərə insanda neden olur? Yani Allah'a olan kamil imanla, Allah'ın adlarına, Allah'ın sifətlərinə olan kamil imanla. Yani buradan da görünen odur ki, insan gerek, yani Müslüman gerek tövhidi öğrensin ve ad ve sifətlər tövhidini öğrenmeye çalışsın. Ki bu ilim Allah'ın izniyle insana namazda bu şeyi elde etmeye yardım edir. Allah'ı görürmüş gibi ihsanla namaz kılması. Hatta Allah'ı görürmüş gibi namaz kılır. Allah'ı müşahede edilmiş, Allah'ı görürmüş kimi Allah göylerden yukarıdadır, erşinin üzerine yükselip ve verdiği emirleri danışır ve qadağan etdiyi şeyleri danışır ve yarattıklarının işlerini idare edir ve işler emir Allah tərəfindən nazil olur ve işler Allah'a yükselir. Kulların əməlləri ve onların ruhları Allah'a tərəf yükselir ve bütün bu şeylere şahit olur. Allah'ın adlarına, Allah'ın sifətlərinə ve Allah'ın qayyum olmasına, özünü saxlayan başqalarını da saxlayan olmasına, Allah'ın her daim diri olması, eşidən olması, görən olması, izzətli, hikmətli, əmr edən, qadağan edən, Allah Teala sevir, Allah yani nifrət edir, razı olur ve qəzəblənir ve istediğini edir ve istediği hükmü de verir. Ve bütün bu şeyleri Allah Teala edir, yani erşin yukarısında olduğu halda. Ve orada Allah'a hiç ne, kulların əməllərindən hiç ne Allah'a, onların sözlerinden hiç ne Allah'a gizli değil. Kulların gizlinlərini de bilir. Hatta Allah Teala gözlerde olan hain bakışları ve sinelerde, qəlblərdə gizlenen şeyleri de bilir. Ve ihsan mənzərəsi, yani qəlbdə olan bütün əməllərin, yani ihsan, yani Allah'ı görürmüş kimi ibadet etmek, qəlbdə olan bütün əməllərin əsasıdır. Bu əməllərin hamısı, yani ihsan üzerinde möhkəm olur. Ve bu öyle bir mənzərədir ki, insana vacib edir Allah'ı ucaltmağı, təzim etməyi, Allah'tan qorxmağı, onu sevməyi, tövbə edib ona qayıtmağı, onu təvəkkül etməyi, yalnız ona boyun əyməyi ve yalnız onun üçün zəlil olmağı, bütün bu şeyleri, yani insanda bu şeyler olur, yani bu hallar olur ihsanla. Ve ihsan elə bir mənzərədir ki, ihsan elə bir dərəcədir ki, ibadətdə insanda olan vəsvəsələri, yani çok vaxt görürsən, insanda narahatçılıq olur, namazda durarkən görürsən, bəzi vəsvəsələr gəlir və bu da ihsan elə bir şeydir ki, insanda olan vəsvəsələri kəsir. Həqiqətən insan namazda Allah'ı görürmüş kimi namaz qılmaya əgər çalışsa, insanda olan vəsvəsələr ondan kəsilir. Ve insanın namazda özünə danışması, insandan bu kəsilir ve qəlbi ve niyyəti Allah'a cəmləşir. Ve sonra mənzərələrdən beşincisi, o da hansı mənzərədir? O da yani şahid olmaqdır ki, həqiqətən bu neymətlər, yani kulun içərisində olduğu bütün neymətlər yalnız Allah'tan, Allah'ın köməyi ilə, Allah'ın yardımı ilə olan bir şeydir. Ki Allah Teala'nın kulu, yani bu dərəcədə, yəni qulu ibadətdə, itaətində saxlaması, bu məqamda qoruması, onu o özünə qul olmağına yardım eləməsi, yəni itaət əhli eləməsi və onun qəlbini, qulun qəlbini və onun bədənini özünə xidmətdə Allah Taala'nın saxlaması.
və bu həqiqətən də böyük nemətdir. Yəni çox vaxt, çox zaman görürsən ki, insan hətta görürsən ki, özündən müəyyən şeyləri görür, hiss edir, əmək qəlbində olsun, əməllərində olsun, doğrudan da insan narahat olur. Yəni bu şeylər nə vaxt, bu narahatçılıqlar aradan qalxır, Allahın sənə yardımı olanda. Allah Teala sənin qəlbini, sənin bədənini sənin üçün xidmət etdirəndə, yəni sənin özünə ibadətdə saxlayanda. Bu da yəni böyük bir nemətdir Allahdan. Eğer deyir Allah olmasaydı bunlardan heç biri olmazdı. Çünkü Allah Teala deyir ki, onlar sənə minnət qoyurlar müsəlman olduqlarına görə, sən de ki, mənə minnət qoymayan müsəlman olduğunuza görə. Əksinə, sizin üzərinizdə olan bütün bu nemətlər Allahdandır. Sizi hidayət etməsi imana, sizi imana hidayət etməsi, yəni bu Allahdan sizə olan bir nemətdir. Əgər siz doğru danışansızsa, yəni doğru danışırsınızsa, yəni iş budur, fakt budur yəni. Allah Teala müsəlmanı müsəlman edən, namazı namaz qılan edən Allah Teala'dır. Allah Teala İbrahim peyğəmbərin dili ilə Allah Teala buyurur ki, deyir ki, İbrahim peyğəmbər öz Rəbbinə dua elədi, dedi ki, ey Rəbbimiz bizi sənə təslim olan müsəlmanlardan et və bizim zürriyyətimizi də sənə təslim olan müsəlmanlar et. Və başqa duasında İbrahim peyğəmbər Allah Teala'dan istədi ki, ey Rəbbim, mənim namazı düzgün şəkildə qılanlardan et və mənim zürriyyətimi də namazı düzgün şəkildə qılanlardan et. Və sonra deyir ki, həqiqətən nemətlər tək olan Allahdandır. Yalnız tək olan Allahdandır. Yəni, Allahdandır ki, onu özünü qul eləməsi. Yəni, Allahdandır səni, Allah Teala özünü qul etməyə müvəffəq edir, yardım edir. Özünə ibadətdə durmağa Allah Teala səni müvəffəq edir. Deyir ki, bu ən əzəmətli bir nemətdir. Sonra mənzərələrdən altıncısı, sonuncusu deyir ki, həqiqətən qul, yəni sonuncusu hansıdır? Yəni, müqəssirlik mənzərəsi. Özünü təqsirkar hiss eləməsi, müqəssir hiss eləməsi Allahın qarşısında. Və deyir ki, həqiqətən qul tam olaraq, bacardığı qədər tam olaraq çalışarsa da, Allah Teala'nın əmrlərini tam şəkildə yerinə yetirməyə çalışsa da və öz çalışmasını tam olaraq versə də, yenə o müqəssirdir. Çünki niyə? Allah Teala'nın onun üzərində olan haqqı daha əzəmətlidir, daha böyükdür. Yəni qul, yəni bu şey Allahın üzərində olan Allahın haqqını, yəni etdiyi ibadəti ilə, itaəti ilə, yəni onun əvəzini verə bacarmaz. Onu yəni layiqincə Allah'a ibadət edə bilməz. Allahın əzəmətinə layiqli şəkildə ibadət edə bacarmaz. Çünki Allah Teala'nın yəni əzəməti ucadır. Allahın haqqı həqiqətən də ucadır. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yəni qullar içərisində öz Rəbbinə ən kamil şəkildə ibadət edən ən şərəfli insan idi. Ama baxın, namaz qılıb qurtarandan sonra nə edirdi? Yəni istiğfar edirdi, Allah'tan bağışlanma istəyirdi. Yəni bu halda namazı etməyi ilə bərabər namazın sonunda öz Rəbbindən bağışlanmasını istəyirdi. Yəni İbrahim peyğəmbəri misal çəkə bilərik. İbrahim peyğəmbər oğlu İsmaillə yəni yer üzərində ən möhtəşəm, ən dəyərli bir tikintini yerinə yetirir. O da yəni Kəbənin tikilməsi. Kəbəni onlar tikirlər, sonra qurtardıqdan sonra Allah'a dua edirlər. İbrahim peyğəmbər dua edir ki, ey Rəbbimiz bizdən bunu qəbul et. Rabbənə təqabbal minna innəkə entes semiyul alim və tub aleynə innəkə ente tevvabur rahim. Ey Rəbbimiz bizdən bunu qəbul et. Həqiqətən sən eşidənsən və bilənsən və sonra deyir ki, tövbələrimizi qəbul et. Həqiqətən sən tövbələri qəbul edənsən və rəhimlisən. Və beləcə görürsən ki, o əzəmətli işi qurtardıqdan sonra yenə Allah'tan müqəssir olduqlarına görə bağışlanma istəyirlər. Yəni müqəssirliklərini yəni hiss edərək, yəni etiraf edərək, yəni Allah'tan bağışlanma istəyirlər. Bu da bu halda yəni qulda olan kamillikdir. Yəni qulu kamilliyə aparır. Və insan da öz Rəbbinə qarşı və öz Rəbbinə qul olmağa tam şəkildə çalışdıqca Allah'ın qarşısında özünü
Yəni nə qədər zəlil etsə, alçaltsa, Allah Teala onu bir o qədər ucaltır, qaldırır. Allah Teala qəlbimizi dini üzərində sabit eləsin. Subhanakallahumma və bihamdika əşhadu an la ilahe illa ente estağfiruke və etûbü ileyk.